Şərq təbabətində maral buynuzları öz müalicəvi özəlliklərinin bolluğu ilə fərqlənir. Maral buynuzlarından müalicəvi dərmanın birinci resepti bizim eradan əvvəl 168-ci ildə Çində yayılmağa başlayıb. Zamanla buynuzun faydalı xüsusiyyətləri haqqında biliklər bütün dünyada yayılıb və indi maralçılıq Qazaxstanda, Çində və Yeni Zelandiyada geniş inkişaf etməkdədir. Amma indi Azərbaycanda da bu buynuzların faydalarından yararlanmaq üçün düz 6 aylara qədər getmək gərəkmir. Çünki Altıağac Cənnət Bağının nəzdində yaradılan Altay Maral Sağlamlıq Mərkəzi Altay marallarının buynuzları ilə müalicəni hər kəs üçün əl çatan edib. Belə ki, iqlimi Altay marallarının bəslənməsinə imkan yaradan Xızı rayonunun Altıağac kəndində Cənnət Bağı İstirahət Mərkəzinin nəzdində Altaydan gətirilən xüsusi növ marallar saxlanılır. Burada onlara bir neçə hektar meşə zonası ayrılıb. Altaydakı analoji sanatoriyalardan texniki cəhətdən heç nə ilə geri qalmayan dəbdəbə və rahatlıq nöqteyi nəzərindən isə əksinə, daha da üstün olan Altay Maralı Sağlamlıq Mərkəzinin Azərbaycanda fəaliyyətə başlaması hər il uzaq Altay diyarına səfər edən yüzlərlə həmyerlimizin öz vaxtlarına və büdcələrinə qənaət etmələri üçün şərait yaradır. İmkan verir ki, alternativ təbabətin çox effektiv olan bu proplaktika və müalicə növlərindən, pant vannalarından, pant maskaları və mikro imalələrindən, fitoçələklərdə buxar prosedurlarından və digər xidmətlərdən yararlana bilsinlər. Təkcə onu qeyd etmək kifayətdir ki, bu günə qədər elmə məlum olan 22 amin turşusundan 18-i maral buynuzunda mövcuddur. Bundan başqa maral buynuzunun tərkibi müxtəlif bioloji aktiv maddələr, hormonlar, vitaminlər, makro və mikro elementlərlə zəngindir. Bütün bu sadalanan maddələr maral buynuzundan istifadə etməklə həyata keçirilən prosedurlar zamanı insan orqanizminə öz əbəssiz, müsbət təsirini göstərir. Müalicə məqsədi ilə maralların hər il yeni çıxan, hələ tam sümükləşməmiş buynuzlarından, pantlardan istifadə olunur. Buynuzların içinin qanla dolu olan bu dövründə tərkiblərindəki müalicəvi əhəmiyyətə mali maddələrin miqdarı ən yüksək səviyyə çatır. Pantlar xüsusi texnologiya əsaslanaraq hazırlanır və onlardan alınan bulyonlar müəyyən prosedurların, pant vannalarının, pant mikroemalələrinin, pant maskalarının həyata keçirilməsində istifadə olunur. Şərq təbabətində maral buynuzlarını toz halına salıb, dərman kimi qəbul edirlər. Tədqiqatlar təsdiq edir ki, maral buynuzlarına və maralların qanına təmiz təbii növdə maddələrin, zülali birləşmələrin və energetiklərin bioaktivliyi böyük miqdarda olur və yalnız müxtəlif xəstəliklərin müalicəsi vaxtı istifadə edilmir. Həm də profilaktik vasitə kimi sağlam insanlar da istifadə edə bilərlər. Maral buynuzları ilə müalicə zamanı maddələr mübadiləsi bərpa olunur, immunitetin effektivliyi yüksəlir, yaraların sağalması sürətlənir, sümük strukturu bərpa olunur, inteleksiya yaxşılaşır və qocalma yavaşlayır.